Aliyə olan şəxslərin reystrinin aparılması qaydasında dəyişiklik edilib. Buna bağlı Baş nazir Eləsadov qərarı imzalayıb. Qərar əsasən rəqəmsal inkişaf və nəqliyyat nazirliyinin aliyə olan şəxslərin reystrinin adi qaydədə dövlət informasiya ehtiyatları və sistemləri ilə əlaqələndirilməsini elektron xidmət informasiya sistemi vasitəsilə təmin etməlidir. İndiyə qədər bu səlahiyyət Azərbaycan prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə dövlət agentliyində idi.